Salam kanal izləyicilərimiz, sizə belə bir 36 kvadrat mənzil çəkib təqdim eləmək istəyirik. Bu gördüyünüz hissə mənzilin koridor hissəsidir. Gördüyünüz mənzilin koridor hissəsidir. Koridor hissədən girəndə sol tərəfdə mənzilin sanuzeli yerləşir. Gördüyünüz bu mənzilin sanuzelidir. Mənzil 11 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Bir otaqlı xudmani bir mənzildir. Bu mənzilin mətbəx hissəsidir. 11 mərtəbəli binanın 9-cu mərtəbəsi şəxsi təmir olunmuş mənzildir. İpoteka yararlı kopçalı bir mənzildir. Mənzil əşyalı vəziyyətdə, bax gördüyünüz əşyalarla bərabər satılır. Təmirdən sonra ümumiyyətlə mənzildə yaşayış olunmayıb. 11 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Bakı Sumqayıt yol massivi, Abşeron Gənclər Şəhərciyi Riyad Ticarət Mərkəzi ilə üzbəüz. 11 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Bu isə mənzilin yataq otağıdır. Gördüyünüz böyük geniş bir yataq otağıdır. Mənzil kupçalı bir mənzildir. Riyad Ticarət Mərkəzi ilə üzbəüz Dost Xidmətin arxa binasında yerləşir. 11 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Qeyd elədiyim kimi ipotekada yararlı bir mənzildir. İstəsiniz ipoteka ilə də ala bilərsiniz. Belə nəqdi də ala bilər. Riyad Ticarət Mərkəzi ilə üzbəüz, Əl-Riyad Ticarət Mərkəzi ilə üzbəüz Abşeron Gənclər Şəhərciyi. 11 mərtəbəli binanın 8-ci mərtəbəsi. Gördüyünüz əşyaları qeyd elədiyim kimi hamısı mənzildə qalasıdır. Kuxna studiyada, qonaq otağı ilə mətbəx bir yerdədir. Xudmani bir mənzildir. Əlavə məlumatlar aşağıda qeyd olunacaq. Kanala abunə olmağı unutmayın. Diqqətinizə görə təşəkkürlər.